Bugünkü yürüyüşdə bizə bir nəfər də qatılıb. Bu Türkiyə vətəndaşı olan cənabdır, bizim qardaşımızdır. Cənab, bu üzvün belə palçıqla yaxmağın məqsədi nədir? Məqsəd odur ki, deridə oluşan yağlar və bənzəri bir takım zararlı mikropları öldürmək içindir. Yəni bunu bütün dünyada insanlara buradan Azərbaycandan pazarlanan palçıqdır bu. Buradan satılıyor insanlara. Biz de hazır fırsat ayağımız buraya kadar gelmişken, yolumuz düşmüşken alıp yüzümüze sürdük. İmkanım olsa da eve götürsen. Vedrələrlə uşaqla doldurun aparıq palçıq evə. Bu puldur. Boş boşuna pul axır burada. Doğru. Canım sen ikinci dəfə bizim bu yürüyüşə qatılırsan. Evet. Nətərdir? Xoşuma gəlir. Çok güzel. Kampanya güzel en azından. İnsanların hepsinin yüzü gülüyor. Birbirini tanımayan insanlar var. İnsanlar dostlukları böyle günlerde kurarlar. Her şeyin bir başlangıcı olur. Bir gün birinin arabası batar, sabah başkasınınki batar, böyle gün bizimki batar. Önemli olan burada yüzlerimizin gülmesi ve mutlu olabilmek. Canan, biz burada nəinki arabalarla bağlı problemler, hətta adi işten kənar, adi bu dincəlmədən kənar her bir dostumuza kömək etməyə hazırız. Her zaman sağ olun, var olun. Sağ ol. Teşekkür ederim. Sağ ol. Sonradan gəldiysə palçıq vulkanına, palçıq vulkanda olan palçıq, mən bugünkü günə bilmirdim ki, o müalicəvidir. Hətta ondan deyir, bizim operator qeyd elədi ki, deyir, insanlar uzqar rayonlardan gəlir oradan palçığa daşımaq üçün. Müalicəvi məqsədlə istifadə edin. Və bugün bir şey gördüm orada. Emin öz NİV avtomobilindən imkan vermirdi ki, kimsə başqa avtomobil dartsın. Emin, niyə məhz sən deyirdin ki, mən öz avtomobillə dartacağım? Məqsəd nə idi orada? Məqsəd onda idi ki, mən istəyirdim sübut edeyim ki, NİV avtomobili də maşındır. Qiyməti ucuz olsa da, zəif olsa da, amma
Sürücüler burada tenge dediler Niva avtomobilin. Ha, ama Niva maşındır. Ya bilirsən, ümumiyyətlə, Emin, Niva doğrudan maşındır, adi dədə-babalarımız da o maşında hərəkət edib. Sadəcə bu avtomobil texnologiyalarında çox dəyişiklik yoxdur. Artıq 30 ildir buraxılır, 30 ildən də çoxdur buraxılır, bu avtomobildə dəyişiklik yoxdur sistemdə. Amma bir şey var, 30 ildir sərhədlər yox deyir. İndi sərhədlərə yox deyir, indi baxır hansı sərhədlərə də. Amma o da var, Emin. Düzgünlük. Düzdür, avtomobildən əlavə sürücünün təcrübəsi də lazımdır. Bizim içimizdə var professional sürücülər, o da biri də onlardan altındır. Dəfələrlə onunla yolsuzluq şəraitində hərəkət etmişik. Hətta Baskaldi səhv eləmişsə getdiyimiz məkan, orada avtomobillər hazırlıq xüsusi avtomobillərdir. Təkərləri palçıq üçün nəzərdə tutmuşdur. Alçın adı öz avtomobilinlə adi təkərlərin hərəkət etdi. Orada avtomobilin göstəricisi də vacibdir. Ancaq 50%-dən çoxu sürücünün təcrübəsi idi. Hər ki, avtomobil eyni qaydada qaldı. Amma burada bir fərq var ki, təkərlər fərqidir. İndi o yerdə qaldı ki, zahid edir ki, təkər alsam, təkər alandan sonra bir də eləcək. Təkər alandan sonra. Amma hal-hazırda kivizlə bərabərsiz. Ha, demək olar. Sərhədlərə yox deyil.